Sumqayıt şəhərində dəhşətli partlayış hadisəsi baş verib. Hadisə şəhərin Səməd Vurğun küçəsindəki etilen polietilin zavodunda qeydə alınıb. Verilən məlumata görə hadisə nəticəsində bir neçə şəxsin xəsarət aldığı bildirilib. Hazırda əraziyə aidiyyəti qurumlarının əməkdaşları cəlb olunub və hadisənin baş vermə səbəbləri ilə bağlı ilkin araşdırma aparılır. Hadisə nəticəsində müəssisənin fəaliyyəti qısa müddətdə dayandırılıb. İlkin məlumatlara görə hadisə nəticəsində 5 nəfər xəsarət alıb. Bu barədə təbib rəsmi açıqlama yayıb. Bildirilib ki, xəsarət alanlardan 3 nəfərin vəziyyəti ağırdır və onlar Bakıda yerləşən Nərimanov adına yanıq mərkəzinə təxliyə ediliblər. Yaralılara lazımi tibbi yardım göstərilib. Sumqayıt şəhərində baş verən partlayış səbəbilə 20.05.2025-ci tarixində saat 12:20 radələrində 5 nəfər kişi cinsli şəxs Sumqayıt Tibb Mərkəzinin nəzdində olan təcili tibbi yardım xəstəxanasına hospitalizasiya olunub. Müxtəlif dərəcəli yanıq xəsarətli alan şəxslərə zəruri tibbi xidmətlər göstərilib. Vəziyyəti ağır qiymətləndirilən 3 nəfər Nərimanov Tibb Mərkəzinin nəzdində olan yanıq mərkəzinə təxliyə olunur. Digər 2 nəfərin müalicəsi isə müvafiq şöbədə davam etdirilir. Vəziyyətləri orta ağırdır. SOCAR Sumqayıtda zavodda partlayışla bağlı məlumat yayıb. Bildirilir ki, saat 12:00 radələrində Azərkimya İstehsalat Birliyinin etilen polietilin zavodunda istehsal sintez sahəsində B texnoloji xəttində aşağı təzyiq ayrıcısında reqmentə uyğun təmir işləri aparılarkən hadisə baş verib. Hazırda hadisənin dəqiq səbəbləri və mümkün təhlükəsizlik pozuntuları araşdırılır. Nizami Rəsulov, Fərhad Ələkbərli, xüsusi olaraq Dinas TV üçün.